Nümayəndə heyətimiz 29 avqustdan Bakıdadır. MSK-nın fəaliyyətini yüksək qiymətləndiririk. Efiopiya parlamentinin üzvü nümayəndələr palatasının komitə sədri Evibeta Alina Yaliyev onu da deyib ki, Azərbaycanda seçkiləri müstəqil şəkildə müşahidə etmək üçün bizə hər cür şərait yaradılmışdı. Biz seçki məntəqələrinin ətrafında güc strukturlarının nümayəndələrini görmədik. Seçki sülh şəraitində keçib, demokratik və azad olub. Azərbaycanda keçirilən seçkilər bizim üçün nümunə oldu ki, necə demokratik seçki keçirmək olar.